tablosuna gelir artık. Azərbaycan Xalq Cəbhəsi Partiyasının rəyasət heyətinin üzvü İlham Hüseyn. Biz Azərbaycan hakimiyyətindən heç vaxt ədalət gözləməmişik. Son vaxtlar repressiya maşınının daha da güclənməsi onu deməyə əsas verir ki, Azərbaycan hakimiyyətinin dünyada gedən proseslərdən dərs çıxarmaq fikri yoxdur. O repressiya maşınını həmişə diri saxlamaq istəyir. Niyaməddin Əhmədov bildiyiniz kimi müxalifətçi olduğuna görə, cəbhəçi olduğuna görə, Əli Kərimlinin mühafizəçisi olduğuna görə şərlənərək həbs olunub və ona ən ağır ittiham terroru maliyyələşdirmə bir ittihamı qoyulubdur. Amma ölkə ictimaiyyətində, dünya ictimaiyyətində bilir ki, Niyaməddin Əhmədovun heç bir günahı yoxdur. O sadəcə olaraq sifariş əsasında bu siyasi pikkənin, siyasi qisasın nəticəsində o demək 3 ildir ki, həbs həyatı yaşayır. Biz Azərbaycan hakimiyyətini hər dəfə sağlam qərar verməyə çağırırıq. Hər dəfə dünyada gedən proseslərdə nəticə çıxartmağa çağırırıq. İnsanların azadlığını uğurlamamağa çağırırıq. Ölkədə hüququ, məhkəməni bu qədər biabırçı, rüsvayçı vəziyyətə salmamağa çalışırıq. Amma Azərbaycan hakimiyyəti bu mənfur ənənəni davam etdirir. Biz Niyaməddin Əhmədova azadlıq tələb edirik. Bugünkü məhkəmənin də harsa hal-hazırda gözləyirik, nəticəsini gözləyirik. Amma böyük bir açığı gözləntimiz yoxdur və hesab edirik ki, Azərbaycan cəmiyyəti bütövlükdə bu şərlənmiş insanlara dəstək olmalıdır, onları müdafiə etməlidir. Mənim Məmmədov Tofiq Oğucoğlu, Azərbaycan Xalq Cəbhəsinin Nəsimi Şöbəsinin üzvü. Azərbaycanda qanunsuz həbslər gün-gündən çoxalır. Artıq Niyaməddin Əhmədov da 3 ildən çoxdur ki, günahsız şəkildə həbsdədir. Niyaməddin Əhmədov və bütün siyasi məhbusları azadlıq tələb edir. Bizim aramızda ondan başqa heç nə deyil. Ona görə ki, xalq nə qədər sakit qalsa, xalq nə qədər sussa, bundan betər olacaq. Abbasova Ziyafət Milli Müqamət Hərəkatının üzvü, ADR-in üzvü. Bugün siyasi məhbus Niyaməddin Əhmədovun məhkəməsidir, Ali Məhkəmədir. Bu siyasi məhbusu o günləri Elman Nəsirovun bir çıxışına rast gəldim ki, Azərbaycanda siyasi fikirlərinə görə məhkum yoxdur. Siyasi fikri hər kəsin azaddır. Hər kəs öz elədiyi cinayət hadisəsinə görə cəzasını çəkir. Xeyr, Elman bəy, elə deyil. Siz də elə sifarişlə danışırsınız. İlham Əliyevin icazə verdiyi sizə göstərişi ilə siz danışırsınız. Qətiyyən yalan deyirsiniz. Azərbaycan elə başdan ayağa şərdir, böhtandır. Sizi kimi hakimiyyətlər insanı şərləyir. Niyaməddin Əhmədov güya ki təxribat eləyib. Bu adam acından ölür, yeməyə əfbək tapır. Bu adamın heç uşağının məktəbə. Yəni bu adam heç evlənməyib, imkanı yox, işi yox, gücü yox, bunun pulu yoxdur. Bu təxribatı bu nə ilə törədir? Bu təxribatı hardan bu pul, bunun pulu mu var? Cibində qəpik tapır, qəpiklər cikkilləşir bu insanın. Yəni bu mənim yadıma belə bir şey düşür orta məktəbdə oxuduğum vaxtı. Şəhriyarın belə bir sözü var idi. Elə indi yadıma düşdü o. Şəhriyar deyir ki, qeyd edir ki yazılarında, kənddə bir xoruz var idi, hər səhər qışqırıb banlayırdı. Bir gün bu xoruzun səsi kəsildi. Bu xoruzun sahibindən soruşdum ki, bu xoruz niyə səsi kəsilibdi, xoruzun daha banlamır, xoruzun səsi gəlmir. Xoruzun sahibi cavab verdi ki, bəs hamı, bütün qonşular şikayət elədi ki, xoruz banlayır, bizi qışqırır, banlayır, qoymur yatmağa, yuxudan oyadır. Ona görə də xoruzun başını kəsdim. Yəni, insanları oyatmaq istəyənlərin başı kəsilir bu hakimiyyətdə. Bu ailə hakimiyyəti kim ki insanları oyatmaq istəyir,
yuxudan, yatmış insanları, oyadanların hamısının başını şərləyir, hamısını kəsir. Bu şərləmə də ancaq 5-6 maddədir. Narkotik, nə bilim, pul kəsmək, narkobaron. Bu nətər narkobaron, narkotik ticarətçidir, küllü narkotik satışından məşğul olur. Bunun cibində heç 80 qəpik pul olur. Bu nə, bəs bu qazandığı pullar bu narkotiki alver eləyirsə də, bəs bu qazanc hara gedir? Bu yaşayışı hanı? Bunlar hamısı acından ölür, kirayədə yaşayır, yeməyə çörək tapır, normal qidalana bilmir. Bunlar ancaq standart 5-6 cinayət prosessiyan məcəlləsində tutuquşu kimi 5-6 maddəni əzbərləyiblər. Narkobarondur, pul kəsməkdir, təxribatdır, bir də fetodur. Bu 3-4, nə bilim, heç 5 maddəyə çatmır. Heç bunların, bu tutuquşu hakimiyyətin bir düşüncələri, məntiqləri də çatmır. Bir fərri başlı, bu bir-birindən maraqlı, heç olmasa, mutfilm oxşuyur. Bu mutfilm də olsa, mutfilm də olsa, bunları da bir fərri başlı senariləşdirə bilmirlər. Ardıcıllıqla düzüb qoşa bilmirlər. Ağla batan uydura bilmirlər. Heç belə bunların uydurmaq məntiqləri də çatmır. Yəni kimsə düşünür ki, mən evdə sakit oturacağam, siyasətə qarışmıram. Amma bu hakimiyyət elə evdə sakit kirmitcə oturanları zorla gətirib özü siyasətə soxur. Bu günahsız insanları çürütmə, qatil olma. Zaten sən qatilsən, zaten sən quldursan. Bəsdir, yetər artıq insanların canını boğazına yığma. Bugün Niyamətdin Əhmədovun 2 mart 2022-ci ildə apellyasiya məhkəməsinin qərarından verdiyim kassasiya şikayətinə baxıldı. Çox təəssüf ki, bizim kassasiya şikayətimiz təmin edilmədi. Mən bəraət verici əsaslarla apellyasiya məhkəməsinin qərarının ləğv edilməsini xahiş etmişdim. Çünki siz bilirsiniz, Niyamətdin Əhmədov ilk tutulan gündən onun fundamental hüquqları pozulmuşdu. Müdafiə hüququ pozulmuşdu, sonra ailəsinə vaxtında məlumat verilməmişdi, uzun müddət mən onunla görüşüb kontakt qura bilməmişdi, mənə o şərait yaradılmamışdı, mənim iştirakim olmadan dəfələrlə dindirilmişdi. Bütün bu halları bir daha məhkəmənin diqqətinə çatdırdıq, amma çox təəssüf ki, məhkəmə bizim arqumentlərimizi qiymətləndirmədi və kassasiya şikayətimizi təmin eləmədi. Məhkəmənin qərarı qüvvədə saxlandı. Növbəti addım biz yəqin ki, Niyamətdin Əhmədovla danışacağıq. Əgər bir ortaq, belə də deyim, danışıb, qərar verəcək ki, sonra hansı hərəkətləri edək. Müdafiəçi vəkil Zibeydə xanım çox əsaslı şəkildə sübut elədi ki, Bakı Apellyasiya Məhkəməsinin qərarı tamamilə qanunsuzdur. Niyamətdin bəyə qarşı irəli sürən iqdamlar absurddur və o azad edilməlidir. Təbii ki, hamısını dinlədilər və müşavirə otağına keçib qayıtdılar ki, bəs şikayət təmin olunmur, Bakı Apellyasiya Məhkəməsinin qərarı qüvvədə saxlanılır. Görür, hələ belə davam edəcək. Nə qədər ki, İlham Əliyev hakimiyyətləri güclüdür, cəmiyyət, beynəlxalq aləm ona təzyiq artırmır. O, bildiyini etməklə məşğul olur və beləcə də davam edir. Partiyanın sədri Əli bəy Kərimlinin mühafizəçisi olduğuna görə həbs olunduğu, şərlənərək həbs olunduğu, təkcə Azərbaycanda yox, dünyanın əksər ölkələrində Azərbaycanla bağlı çox məlumatı olan insanların hamısına məlum. Bugün Zübeydə xanım iddianın əsaslı olduğunu çoxlu sayda faktlarla sübut elədi. Bütün hüquqi prosedurlara uyğun olaraq Niyamətdin Əhmədovun əməllərində heç bir cinayət tərkibinin olmamasını konkret sübutlarla ifadə etdi. Ən başlıcası isə ona verilən işgəncələrlə bağlı bütün məhkəmə proseslərində geniş məlumat verilsə də Azərbaycan FEMİDAsı indiyə qədər bu məsələləri araşdırmaqdan imtina eləyir və bu da Azərbaycanda hüquq sisteminin necə çöktüyünü, Azərbaycanda ədalət sisteminin tamamilə məhv olmasını sübut edən faktdır. Hesab eləyirəm ki, Azərbaycan məhkəmə sistemi hazırda rejimin təsiri altında
kölelik siyaseti hayata geçirir. Məqsəd Azərbaycanda rejimin anti hüquqi, anti əxlaqi, anti insani hərəkət və fəaliyyətlərini haqq qazandırmaqla məşğul. Əslində bugünkü məhkəmə prosesini Azərbaycanda məhkəmə sisteminin köküşünü göstərən yeni bir nümunə kimi təqdim eləmək olar.